Əsəd İsmailov rejissor. Gənclərə ümumiyyətlə bizim gənclərdən söhbət gedirsə, hamısına öz klassiklərimizi məsləhət görərdim. Mən institutda bir sənət müəllimimiz var idi, Nəsir Sarıqsadə. O bizə deyərdi, əgər oxuya bilmirsinizsə, gedin nağıllardan başlayın. Ondan sonra siz oxumağa başlayacaqsınız. Çünki bütün o təəssürat, o bədii təsvir nağıllarda o qədər gözəl verilir ki, siz onun davamını bir başqa yerdə axtaracaqsınız. Biz demək olar ki, hal-hazırda kitabsız dünyada yaşayırıq. Və kim ki bu işlə məşğuldur, içi siz qarışıq. Mən onlara öz dərin minnətdarlığımı bildirəm, təşəkkürümü bildirirəm. Ona görə ki, siz yaşadırsınız. Amma mən əminəm ki, vaxt gələcək, hamı əyləncə vasitəsi kimi, hamı ümumiyyətlə istinad elədiyi bir mənbə, o da kitablar olacaq. Deyiblər, misal, televizora az baxın, internetdə az oturun, amma heç kim deməyib ki, kitab oxuma. Çünki kitab doğrudan da öz prioritet səviyyəsini qorumaqdadır və əminəm ki, gələcəkdə də bütün gənclərimiz, mən hiss eləyirəm, bəzi düzərtilər var, oxuyurlar, xarici ədəbiyyat oxuyurlar, artıq tərcümə oxumurlar, onlar ingilis dilindən oxuyurlar, birbaşa öz dillərindən, orijinaldan oxuyurlar. Bu da çox yaxşı haldır. Yəqin ki, kitablar qalib gələcək. Yusif Vəzir, Çəmən Zəminli, Vətən. Pəncərədən baxıram. Pə, pə, nə gözəl mənzərə, nə dadlı hava. Başmaq seyrinə çıxmaq meylindəyəm. Paltarımı geyirəm, papağımı... A, papaq yoxdur. Ora papaq, bura papaq. Papağı, eyib olmasın, bizim uşaqlar aparıb, zibil arabası qayırıblar. Xülasə, geyinib, evdən çıxıram. Pə, pə, nə gözəl hava. Həzin-həzin əsən külə ruhuma ləzzət verir. Bülbü, Gü, ay dədə, çığırdı nəzərimi, küçənin tinçəsinə cəlb edir. Bir axsaqqal o birini yaxalayıb deyir, atayın sümükləri çıxardaran bacımın talağını verməsən. Bu saat ver talağı. Vuruşma düşün. Bu ona bir qapaz, o buna birini, bu da ona birini. Börklərdən toz qalxır, çıxaların büzmələri cırılır. Xülasə, gedirəm. Hava mənə bilməzsən, nə ləzzət verir. Rəngbərən yarpaqlar ağacdan üzülüb havada min naz və qəmzə ilə fırlananda bilməm könlüm nələr diliyir. Pə, pə, nə dilfirib mənzərə? Az qalıb təbim də gəlsin. İndicə şiir də deyəcəyəm. Hay, fay, hay, fayton! Dönüb görürəm, qırmızı saqqalı bir kişi hamamın qabağında yumurtası tərs gəlmiş toyuq kimi o yan bu yana vurnuxub çıxır, ə, nə olur? Cavab verirlər ki, bəs arvadı qəşş edir. Xülasə, gedirəm. Pəh, göyün rəngi, səf-səf durmuş bulutların günəşin qızıl rəngi ilə münəvvər olmaqları bilməzsən ürəyimdə nə? Adə qoyma, vur, tut sözlərini eşidib dik atılıram. Aya, nə olur? Bəs, oğul atanın təzəcə kürkünü aparıb, qumara qoyub, uduzub, ata da onun qoparağını götürüb, istəyir biraz əziləsin. Gedirəm. Ətrafın gözəlliyi yadımdan çıxmır. Gün dağın arxasında gizlənməkdədir. Sərin hava. Həzin külək, pə, pə, nə məlahətdir. Vay, vay aman, necə olacaq, hə, nə olur? Bəs, oruzluqda, azarlı üstdə, rus həkimi gətiriblər, evdə qavqaşığı murdarlayıb. Xülasə, gedirəm, qaranlıq düşür. Toyu xoruz dimdik-dimdiyə verib tut ağacının budağında yatıblar. İtlər çəkiliblər hinlərinə. Eşşəklər ağacın dibində uzanıb sükuta dalıblar. Pə, pə, nə gözəl ömür, nə sadəlik. Bax, vay öldüm, ada öldüm.
çığırdı küçəklə bir oldu. Başmaqları qoyub yürüdü mi? Bir də görürəm bir ağsaqqal cavan arvadının saçından yapışıb çomaq ilə şapparlayır. Ha tez-tez ovucuna tüpürüb çomaqdan çırpır, ovucuna tüpürüb vurur. Xülasə, hava çox gözəl idi. Göyün buludları azca qalmışdı məni ilhamat aləminə çəksin. Azca qalmışdı məni pat, pat. Bir cavanı güllə ilə vurub yıxdılar. Balam bunun günahı nə idi soruşduqda cavab verdilər. Nə olacaq? Bunun babası 20 il bundan qabaq vurub Məşədi Hüseynin əmsi nəvəsini öldürmüşdü. İndi öldürən də Məşədi Hüseynin nəvəsidir. Kişi qana qan elədi də, qisas yerdə qalmayacaqdı. Vay dədə, tər məni basır. Çünki mənim də ulu babam deyirlər bir adam öldürmüşmüş. İndi dedim bir adam da çıxıb onun əvəzini mən yazıqdan alacaq. Qorxumdan yıxılıram, ürəyim gedir.